Mən yaxşı fikirləşirəm. Yəni yollasınlar da, onlar da bizim kimi insandır. Ac qalmasınlar. Müsəlmanlar yaxşı insanlardır da. İmkanları da dairəsində yaxşılıq eləyirlər. Ta ermənilər də onu başa düşmür, o bizlik deyil. Şəxsən ermənilərə heç bir yardımın verilməsini istəməzdim. Yəni bir millət olaraq illərlə, yüz illərlə bizə yəni millət olaraq qan etdirdilər. Ona görə mən buna razı deyiləm. Mən çox normal qarşılayıram. Humanist adamam mən. Qarabağ ermənisi əgər səndən qəbul eləmirsə o yardımı, sən mənim cavabım sən. Lazım deyil ona, istəmirsən onu. Niyə lazımdır? Belə ondan çıxı öz xalqımızın və övlaqlarına göndərmə ən gözəl sual. Şəhərlərin körpələri, balaları, analarına göndərsinlər. Belə biz düz eləyirik. Bir devlet olarak, bizim devlet olarak düz eləyirlər. Ama bizə tüm dünya baxır və torpaq bizim olduğuna görə biz öz vətəndaşlarımıza, millətinə nasib olmayarak onlara yardım edirik. Bizimkilərin onlara yardım göndərməyi yanlışdır. Onların bizə yaşatdıqları məlum məsələdir. Biz ona görə onları göndərdik ki, biz bilirdik ki, onlara lazım deyil humanitar kömək. Onlar onu bilə-bilə siyasət tərəfdən edirlər ki, güya Xan kəndində acından ölürlər. Biz də göndərdik ki, acından ölürsənsə götür. Əgər götürmürsənsə, deməli, firavan yaxşı yaşayırsan, bu prosta oradakı bir çox insanların, revanşistlərin oyunudur.